Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistandakı hərbi hissələrdən birində baş vermiş partlayış və yanğında ölən əskərlərin valideynləri istintaqın elan olunan rəsmi versiyasına inanmadıklarını irəli sürüblər. Yeni Sabah AS Hira Paraka istinadən xəbər verir ki, ölən hərbiçilərdən birinin atası yanğın başlayanda əskərlərin artıq ölü olduğunu iddia edib. Artak Asriyanın sözlərinə görə hərbiçilərin yaşadığı hərbi hissə köhnə olub, taxtadan tikilib və qapılar asanlıqla sındırıla bilərdi. Arvadım inanmır ki, kimsə 5 litrlik benzin qutusu ilə sobanı yandırmağa cəhd etsin. Xatırladaq ki, rəsmi versiyaya əsasən istilik təhlükəsizliyi qaydalarına riayət olunmaması səbəbindən hadisə nəticəsində 15 hərbi qulluqçu həyatını itirib, xeyli əskər yaralanıb.